kitaplar okumuşam. Bu kitapların adı Karaca Kız ve Tom Dağı'nın Bakmasıdır. Bu kitapların ikisi de çok maraqlıdır. Tom Dağı'nın Bakmasının Harriet Beecher Stowe, Karaca Kızı ise Süleyman Sani Axundov yazmıştır. Benim en sevdiğim bunların içinde Tom Dağı'nın Bakması oldu. Ben bunun için o hikaye haritası kurmuşam. Burada yer Amerika Kulubniki ştadıdır. Zaman isə fevral ayı qış fəslidir. Burada baş qəhrəmanlar Elza və Tomdur. Digər obrazlar isə George, Chloe, Yevadır. Mən indi bu mətni sizə məzmununu danışacağım. Tom əslində varlı bir ailənin işlərinə baxan qara bir zəncidir. Onun arvadı isə sevilən bir aşbazdır. Tomun ailəsi varlı ailənin yanındakı daxmada yaşayır. Onlar çox xoşbəxt idilər. Onların sahibləri isə çox gözəl idi. Sahiblərinin adı Shelby idi. Shelby'nin ancaq çox borcu var idi. Bunun üçün Tomu borclarını bağlamaq üçün satmağa fikirləşmişdi. Qul alverçisinə Tomu verəcək idi. Birdən-birə Shelby'nin qulluqçusu evə girdi. Və onun 4-5 yaşlı uşağı var idi. Qul alverçisi isə Tomu verməklə razılaşmadı. Çünki Tomun yanında 4-5 yaşlı uşağı da istəyirdi. Elza təsadüfən bu söhbəti eşitdi və uşağını alıb oradan qaçmaq qərarına gəldi. Uşağını alıb Tom dayının daxmasına qaçdı və Tom dayı ilə bir yerdə qaçmağa qərara gəldilər. Ancaq Tom dayı bununla razılaşmadı. Çünki Tom sahibinə çox sadiq bir insan idi. Elza isə uşağını götürüb qaçır və onun acınacaqlı günləri başlayır. Tom isə bu alverçisinə verilir. O, əslində çox gözəl yaşayırdı, ancaq yenidən ailəsini istəyirdi. Qul alverçisi onu gəmiyə aparmışdı. Orada Yeva adlı 5 yaşlı bir qız uşağı var idi. Onunla dostluq edir, Yeva ilə Tom oynayırdı. Bir gün Yevanın ayağı sürüşüb dənizə düşdü. Az qalsın boğulacaqdı, ancaq Tom onu xilas etdi. Yevanın atası isə Tomu satın aldı. Bir gün Yeva istədi ki, bütün bu qulları sərbəst bıraxsın. Sənədləri də hazır idi. Ancaq istədiyinə nail olamamışdı. Çünki o ölümcül bir xəstəliyə tutulmuşdu. Onun üçün Tom yenə də acınacaqlı günlər başladı. Qul alverçisinə yenidən qaytarıldı. Ancaq Yeva sayəsində Tom ailəsinə bir məktub yaza bilmişdi. Məktub isə gedib ailəsinə çatmadı. Bir neçə il sonra ailəsi bu məktubu aldı. Shelby'nin oğlu olan George əvvəlki dostunu axtarmağa çıxdı. George Tomu tapdıqda artıq gec idi. Çünki Yeman tutuldu ölümcül xəstəliyə, o da artıq tutulmuşdu. O ölmək üzərə idi. O öldükdən sonra George onun qəbirstanının üstündə Allaha and içdi ki, bir daha heç kimsəyi qulu seçməyəcək.